bir problemim olduğu için ben samahat mənim yaşayış yerim olmuşdur. Mən müharibədə müharibədə olan zaman samahat gətirib mənim ailə şamı yığıb bir yerə. Bu evdə də mənim ailə şamı müharibə qutarana qədər yaşayıblar. Nə işıq olmuyub, nə suyu olmuyub, nə qaz olmuyubdur. Müharibədə qutarandan sonra heç kim ilə müharibə qutarmamış, heç kim ilə gəlməyib. Müharibədə qutarandan sonra Laçın rayonunun polisləri hamısı töşülüb qapıya, ailə bizim evə basqın eliblər. Ki siz bu evdən çıxmalısınız. Böyüncü günündə möhtərəm prezident, mən özüm en sayılı hərbi hissədə işləyirdim müddətdən artıq kimi. Mən orada da müqavirəm tutardığına görə mən işdən çıxmışam. Namiq Süleymanov kanalımıza onu və ailəsini polis tərəfindən yaşadıqları evdən zorla çıxarılmaları ilə bağlı şikayət ünvanlamışdı. Vətəndaşın kanalımızda səslənən iddiaları ilə bağlı adı çəkilən dövlət qurumundan reaksiya verilib. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Bərdə Regional Qrupundan verilən məlumata görə, Laçın rayon sakini Namiq Süleymanovun rayon polis şöbəsinin əməkdaşları barədə səsləndirdiyi fikirlər əsassız və qərəzlidir. Belə ki, Namiq Süleymanov bir il bundan öncə Taxta Körpü ərazisində qaçqın və məcburi köçkünlər üçün yeni salınmış 256 saylı qəsəbədəki evlərdən birinin qapısını sındıraraq qanunsuz olaraq zəbt edib. Məsələ ilə bağlı o, Laçın rayon polis şöbəsinə dəvət edilib və profilaktiki söhbətlər aparılıb. Aparılan söhbətlərə baxmayaraq, Namiq Süleymanov indiki günə kimi həmin evdən çıxmayıb. Aidiyyəti qurum tərəfindən verilən evin sahibi, digər Laçın rayon sakini Lənkəran Cabbarov evin boşaldılması ilə əlaqədar Ağcabədi rayon məhkəməsinə müraciət edib. Hazırda məhkəmə baxışı davam etdirilir.